Daxili İşlər Nazirliyi Baş Dövlət Yol Polisi İdarəsi nəqliyyat vasitələrinin texniki baxışdan keçirilməsi ilə bağlı sürücülərə bir daha müraciət edib. Bildirilib ki, nəqliyyat vasitələrinin texniki baxışdan keçmə müddətinin bitməsi ilə bağlı SMS məlumat almış şəxslər istifadələrində olan avtomobillərini texniki baxışdan keçirməlidirlər. Bunun üçün Bakı, Sumqayıt və Abşeron rayonu arasında yaşayan sakinlər, paytaxtın Sabunçu rayonunda yerleşen texniki müayinə mərkəzində, Lökbatan dairəsindən yeni yasamal yaşayış masivinə gedən yolun üzərindəki yeni istifadəyə verilmiş müayinə mərkəzində və Sumqayıt Regional Qeydiyyat İmtihan və Texniki Baxış Şöbəsində nəqliyyat vasitələrini texniki baxışa təqdim edə bilərlər. Respublikanın digər şəhər və rayon sakinləri isə yaşadıkları ərazinin aid olduğu Baş İdarənin Regional Qeydiyyat İmtihan və Texniki Baxış Şöbələrində avtomobillərini texniki baxışdan keçirə bilərlər. Eyni zamanda nəqliyyat vasitələrinin sahiblərinin nəzərinə çatdırırıq ki, xüsusi texniki vasitələrin köməyi ilə texniki baxışdan keçməyən avtomobillər müəyyən edilərək sürücüləri cərimə olunacaqlar. Müayinə mərkəzləri həftənin bütün günləri fəaliyyət göstərir. Sürücülər hər gün saat 9-dan axşam saat 6-ya qədər avtomobillərini texniki baxışdan keçirə bilərlər. Nərmin Aydınqızı, Baku TV.